Qətərdəki mundial zamanı Lionel Messi'nin qaldığı otaq muzey kimi fəaliyyət göstərəcək. Belə ki, Argentina millisi turnir zamanı Qətər Universitetinin kampusunda yerləşmişdi. Mundialdan sonra isə universitet rəhbərliyi Messi'nin otağını mini muzeyə çevirməyə qərar verib. Azarkeşlərin Argentinalı ulduzun hansı şəraitdə yaşadığını dəqiq görmələri üçün otağın interyeri də dəyişdirilməyəcək. Bundan başqa, bu otağa qonaqlar da yerləşdirilməyəcək. Qeyd edək ki, növbəti illərdə muzey otağının biraz da genişləndirilməsi və bəzədilməsi istisna edilmir. Xatırladaq ki, Dünya Çempionatında 7 görüşün hamısında iştirak edən və 7 gol vuran Messi Argentina millisinin qələbəsində əsas pay sahibi olub. Final görüşündə dubl edən 35 yaşlı hücumçu penaltilər seriyasında da 11 metrli zərbəni dəqiq yerinə yetirib. Əlavə edək ki, bu Argentina yığmasının mundiallarda 3-cü zəfəridir. Albiceleste daha əvvəl 1978 və 1986-cı illərdə fəxri mükafata yiyələnmişdi.